Salam hörmətli qonaqlar, biz bu gün əməsli Masadır qəsəbəsində. Masadır qəsəbəsində deyilikdə, Masadır qəsəbəsinin girişində şəxsi tikili, 4 mərtəbəli evimizlə məni tanış edirəm. Xatırladım ki, evimiz ə, hardasa 20-nin 14-15-ə tikilədi, 4 mərtəbədən ibarətdir. Hətan sayəsi 15 sotdunu xatırladım sizə. Evin də torpanı tam müəssəsənəttə qaydasındadır. Buradan sağ tərəfindən gördünüz Hasan Hasan ə, hasardan aralı ağaclar əkilib, 4 dövrəm ağaclar əkilib. Sol tərəfindən də ağaclar əkilib və çöl tərəfindən də, həsan yol tərəfindən də ağaclar əkilib və yol asfaltlandı, onu da xatırladım sizə. Mərkəzin yolundan məsafəsi ə, 150 metr məsafədədir. Burada bəhər verən ağaclar da mövcuddur və dekorativ ağaclarda güllər də mövcuddur. Bunlar giləsa ağaclarıdır, gördünüz ki, bax beləsin, geniş, böyük giləsa ağaclarıdır, caval ağacıdır. Qazsu işıq mərkəzi konsentrallar hamısı tam qaydasındadır. Bir də evimizin fasad görünüşünü görsünüm. Bax bucuna fasad görünüşüdür. Evimizin yerəyə ir -ir doğru da balkonu var, sağa da balkonu var və sol da balkonu var. Və sol tərəfində gördüyünüz kimi yenə yəni də dörd dövrəmə şam ağacları var. Əkilib və ortada gördüyünüz kimi bəhər verən ağaclar da burda. Yer səhtdən çox quru yerdir. Yəni Əmişgənlər burda 0 dərəcəsindən onu xatırladım. Size. Bir ki, on kim, bax, də xatırladım ki, 15 də torpaq sərhsin üzərində inson olub. Burda gördüyünüz kimi bax buşlanın da bax burada toxumlarla da bax gördüyünüz necə torpaq güclüdürsə, buşlan toxumlanlan burda yer doludur, bitib, öz bitir öz-özünə bitir burda. Burda yenə yəni nar ağacıdır. Heyva ağacıdır. Əzgildir, əncildir. Bax Türbə ağacları burada mövcuddur. Evin sol tərəfində də sağ tərəfinə keçid mümkündür. İndi isə evimizin içində məşəqətlə tanış edim. Və xatırladım ki Devrimi, porfam, şimdi, da, e, ağla, e, emimiz, evimiz ipoteka qaralıdır. Evin forfan tam tiksə sənədlər qaydasındadır. Burada gördüyünüz kimi yenə də ıspaniya ağla döşənilib və qarağlandan bax belənsə güləkilib. Evimiz həm ikinci yerdə olub, burdan giriş darvasıdır və yani, hər hansı bir həyatın ən aşağısı 8 dənə maşın parket daşla gedib daxil ola bilər. Evimizin sağ tərəfindən də görürsüz. Burada da yenə də meyvə ağacları mövcuddur burada. Burdan da bax belə bir evimizin görünüşü var. Bir daha görsədəm o mənasındadır. Bax belə bir gözəl bir görünüşdədir. Evimizin arxa tərəfində keçimin arxa tərəfində dörd dövrəmə ağaclar əkilib ki, evimizə ümumiyyətlə həyətinə heç bir müdaxilə ola bilməsin devin arxasından mən sizə göstərdim. Burda limonlu şam mağazalarıdır. Yaxşı, burada bahalı şam mağazaları var. Və məsələn, arxa tərəfində gördüyünüz kimi yaya keçimi gəlir. Dağ su, işıq, əl tez konseptlar hər hansı bir qaydasındadır. İndi isə mən birinci mərtəbəsə tanış edim. Buranı bir az göstərdim. Evimizin birinci mərtəbəsi. Həm qalas kimi istifadə olunur bak belə bir qarasusun. Mərtəbə arası hamısı manat betonu təsirs olunub və isti polla təsirs olunub. Onu da xatırladımsa. Burada birinci mərtəbəsindən evimizə giriş də var, qaraçdasından evimizə giriş də var. Burada sol tərəfdə evimizin su çənləridir. Katsen sistemidir. Stabilizat sistemidir və ondan da sağa kombi sistemi bax burada yığılıb hazır vəziyyətdə. Demimiz içində də burada da kollektiv sistemdir, isti polu da hamısı. Və burada evimizin birinci mərtəbəsində, yəni alıcının öz zəyənə uyğun istəyə görə burada sauna pavoda düzədilər. Yəni burada geniş sahəsi bir, mövcuddur burada. Ondu görsətmişəm. Bu isə evimizin giriş buradan da giriş qapısı var. Sol tərəfində giriş qapısı var. Və burada birinci mərtəbədə də yenə yəni də sanitar qovşağıdır, gördüyünüz kimi. Və burada isə sanodudur. Və səbəb burda gördüyünüz kimi, yəni burda paltaryan maşını qoyulub. Yəni bax burda parnodu düzəldə bilərsiniz. Və bax evimizin bu hissəsində istəyir alacaq öz stəni asadı. Sanod düzəldə bilərsiniz. Yəni parnodu düzəldə bilərsiniz. Bura birinci mərtəbəsidir. 4 mərtəbədən ibarətdir. Burda gəldim yəni, də mətbəx də düzəldə bilərsiniz. Burada kombi sistem və boykası da var. Burdan da evin sağ tərəfinə çıxış hissəsidir. Onu göstərdim sizə. Va burdan da evimizin sağ tərəfinə giriş dəsti sol tərəfdən girir, sağ tərəfində çıxış dəsti var. İndi isə evimizin əsas qapı hissəsini göstərmisi. Burdan gördüyünüz kimi 10-12 daş kürsülüdür. Bax belə evimizin sinəyə daxil olduq. Panoraması çox gözəl, panoramada bir başı mərkəzi yoluq üzərinə baxır panoraması. Burdan da göstədim sizə, bax belə geniş bir sahəsi var. İndi isə evimizin çılənməsini təqdim edirəm. Evimizin bax belə bir geniş bir foyəsi mövcuddur burada. Burda hündürlüyü 3 metrdir, onu xatırladım. Remot evimizdə remotu, çox super remotdur, evro standartlara uyğundur. Burda. Bax, belə bir giriş hissəsində gəldisə göstərdim mən. Burda paltar asmaq üçün qadırobdur. Və xatırladım ki, birinci mərtəbə hamısı metlanla, İspan ski metlanla döşənmədir, onu da xatırladımsa və İsveç pollanla tərtislənib. Birinci mərtəbədə isə sağda bir otaqdır. Bax, solda isə bax belə bir gözəl bir foyedir. İndi irəli növbədə o da mənə göstərəcəm. Birinci növbədə burada sağdakı yataq otağımıza mən sizi tanış edim. Və artıq da nəzərinə çatdıraq ki, evimiz həm əşyalı, həm əşyasız satılır. Yəni artıq öz stanasıdır. Burada birinci mərtəbəsində gördüyünüz kimi, dadə ikinci mərtəbəsində gördüyünüz kimi, yəni balkon var burada. Yəni bir baş öz həyətinə baxır. Səajör bax bu gördüyü bütün mebellər də imizisində qalıb. Televiziyadır, kreslodur, divandır, hamısının da imizisində qala bilər. Qapılar da hamısı, hamısı oza ağazındandır, hamısı bahalı qapılardır, əl işçiliyi qapılardır. Və birinci mərtəbədə sanitar qovşağıdır. Sanitar qovşağının əsinə tanış edim və sağda isə mətbəximizdir. Burada da solda da gəldim də əlavə olaraq burada garderobdur. Pressəyimizin sanitar boşluğudur. Burada da stoponla təchiz olunub, onu da xatırladım. İndi isə məsəl mətbəxini də tanıış edim. Bura isə evimizin mətbəxidir. Mətbəx də gördüyünüz kimi tənizə genişdir. Mətbəximiz deməli ki 25 kvadrat yaxın mətbəximizdir. Bir də xatırladım, evimiz 20-nin hardasa 14-15-ə tikilidir və 4 mərtəbədən ibarətdir. Burdan da pəncərəsi mətbəxənin pəncərə gördüyü bir başqa səhətə baxır. Mətbəximizin üstü mərmərlə döşənmədir. Burada da bütün Əm sol tərəfi dizaynla işlənilib. Burada kafe məsamı döşənilib. Bax belə bir gözəl bir mətbəxi var. Mətbəx məyulundan sonra gördüyünüz kimi stol-stol da kreslo ilə rahatlıqla nahar etməyə olar. İndi isə evimizin ən əsas otaqlarından biri ilə mən danış edim. Burdan gördüyünüz kimi giriş hissəsi deyimizin. Və burada isə yenə də kafe lərin döşənmədə mərmərlə döşənmədə bu qollar hamısı mərmərlə döşənmə. Kafeləri İspanskıdır mermər tərkibli kafellərdir. Burada da yenə yəni, də mermərlə əl işlənirlərdi. Bura isə evimizin əsas qonaq otağıdır. Bax, belə bir gözəl qonaq otağıdır. Qonaq otağın hündürlüyü gördüyünüz kimi, demək olar ki 8-10 metrə yaxındır. Burada da 2 narlı kondisionerdir, klimandır. Qamindir. Qammemizin qamindir. üstü də mermərlə döşənmədir. Bu kreslulu divanlar da qalacaq, masajlı orada stullarımız da var burada. Bax bu gördüyünüz stol stullar da qalacaq. Burada isə mini bardır bura. Bak, buranda bax, belə bir gözəl bir mini barı var burda. Orda isə 2-ci mərtəbə və 3-cü mərtəbəyə qalxan pilləkandır. Burda da yəni gördüyünüz kimi bax, belə bir gözəl qonaq otağına gəldik. Balkon kimi çıxışı var burda. Burdan da pəncərəsi birbaşa öz həyətinə baxır, bağa, bağçasına baxır. Pərdələr də tam fərqli bir dizayndadır. Buran da yer istifolla təchiz olunub. Aşağısı gördüyünüz kimi yenə də e, mərmər tərkibli Spansk kafendləndi, yuxarısı aboydur. Bax, belə bir gözəl bir dizayndadır. Yəni bu evimiz e, saraya uyğun şəkildə remont olunub, dizayn verilib, fərqli bir dizayndadır. Burada da kaminimizdir. Bax, kaminləri fərş etdim. Burada da işlək vəziyyətdə, yəni ocaq yandırsaz rahat şəkildə evimiz kamin işləyir və bütün evlərlə istiliyi sistemi bu kaminləndə işlətmək olar. Amma kombi sistem işlək vəziyyətdədir. Onu da hazırladım. Burada da gözəl bir pianinədir. Bura isə evinimizin xatırladım ki, birinci mərtəbəsindən qaracından, demək olar ki, bıraq çıxışıdır. Onu da xatırladım sizə. İndi isə ikinci mərtəbəsini tanıdıq. İkinci mərtəbədə pirecanlar hamısı mərmərlə təchiz olunub. Burada da bax belə bir gözəl bir işıqlama sistemidir. İşıqlandırmanı yandıracağıq. Burada yenə də ikinci mərtəb, e, mərtəbə, 4-cü mərtəbəyə qalxan pirecandır ordan da yenə də məhsul qonaq otağını görsən, bu yerdə gördüyünüz kimi hamısı mərmər və bura da bax gördüyünüz ki, 3-cü mərtəbə hamısı ən bahalı parketlə təchiz olunub, gördüyünüz kimi şahmatlı parketdir. Və burada gördüyünüz kimi, kimi, kimi bu işıqlanma sistemi və bizim lüstrumuz da görürsüz. Bax bu lüstrü gördüyünüz kimi 2012-də 10.000 dollar alınan lüstrüdür bütün mərmərlə işlənmədi. Yəni o şüşə dövrü təmiz mərmərdir və burada beləcə işıqlama nazikləri də hamısı mərmərlə işlənmədi. Yəni burdakı gördüyünüz ümumiyyətlə avadanlıqlar heç biri məsəl üçün ə, Azərbaycanda istehsal olmayıb. Hamısı xarici ölkədən gələn mebellərdir, bütün sistemlər, mərmərlə kimi hamısı xaricdən gəlmədir. Onu xatırladım. Və solda isə yenə yəni də yataq otağını tanıdıq. Bax belə bir yataq otağıdır burda da gördünüz. Yəni, Üş otağıdır. Televizor da budur, burada hamsı. Burdan həyat nə bir başa baxışdır. Və bir də xatırladım ki, evimizin hündürlüyü 3 metrdən çoxdur. Onu da xatırladım sizə. Və bir beləsin otağımız da bax burda sol tərəfdədir. Düzdür, birəs paltarlar olduğuna görə çəkə bilməm. Eyni o bundan qabaq ki, otaq kimidir. Və burda isə evimizin başda evimizin sanfə qopşağıdır. Bura da istə polla təchiz olunub. Burada da yenə də əlavə bir duş kabinadıdır, moykasıdır və burdan da balkona çıxışı var. Burdan da bax gördüyünüz kimi balaca xidmət balkonu var ki, burdan da balkona çıxa bilərsiz. Sanuzedən birbaşa balkona çıxışı var. Tamam, fəqrli bir dizayndır. İndi isə mən sizi 4-cü mərtəbəsinə tanış edəcəm, növbəti xənalarımız. Oradan da sənə göstərdim ki, bax bunlar hamısı kafellər, mərmər tipli kafellərdir. Onu xatırladımsa. Sizə xazma işlənmədi. İndi isə 4-cü mərtəbəsinə tanış edim. Burada da yenə mərmər -mər tipli natiblərdir. Və sonuncu 4-cü mərtəbəsidir. 4-cü mərtəbəsidir. Yəni parketlə döşənmədir. Və xatırladım bir dahasa, mərtəbələrin hamısı mərmər mə, mə, manat betondur və evimiz 4 dövrəmə kolonla inşa olunub. Yuxarı mərtəbəsi e, gördüyünüz hündürlüy 3 metrdən çoxdur. Mansard tipidir amma mansar deyil, onu da xatırladım sizə. Burda sol tərəfdə yenə də bir bax belə bir yataq otağıdır gördüyünüz əşyalarda kombi sistem hamsə evimiz içində qalacaq. Burdan da birbaşa balkonu öz həyətinə baxır. Və gördüz bax o binanın və o binanın düz qarşısından mərkəzi yoldur. A+ binasının düz qarşısında mərkəzi yoldur. Mərkəz yoldan məsafəsi 150 metr məsafədir. Burda isə 4-cü mərtəbəsində yenə də əlavə olaraq bir də bir otağı var. Buradan da pəncərəsi və balkonu mövcuddur. Sağ tərəfdən də balkon mövcuddur. Sol tərəfdə yataq otağından da balkon mövcuddur. Hündürlük yəni xatırladımçı 3 metrdən çoxdur. Və sonuncu Burda sağ tərəfdə mətbəxi ilə mən danış edim. Bu 4-cü mərtəbədə olan bahəbə bir mətbəxdir. Burda da yenə də bahəbə bir geniş bir qonaq otağıdır. 4-cü mərtəbəsində 3 də otaqdır. Ümumiyyətlə evimiz, ə, xatırladım ki, Səhmət Qanazlınız evimiz 1100 kvadratdan çox evimizin ümumi tikinti sahəsidir. 15 də torpaq sahəsi üzəndə inşa olunub. Burda da gördüyünüz kimi dekorlar hamısı xafelərdir, hamısı xaricdən gələn xafelərdir. Onu xatırladımsa sonuncu mərtəbəsində duş kabinası və sanitar boşluğu mövcuddur. İnşallah ev ol nə insanlar Allah təala belə gözəl evlər qismət etsin. Burada da yəni də əlavə olaraq gardrobdu, yəni də xalaze nit var burada. Yəni burdan da istifadə edə bilərsiniz. Evimizin qiyməti də hörmət qonağız əzizərimiz 850 manata satışa çıxıb. Səssüz geriyalı alacağına endirim olunacaq alıcılar istəyə görə əşyaları götürə bilərlər, əşyası da götürə bilərlər. Yəni alıcıların istəyindən asılıdır. Onu da xatırladım sizə. Bax burdan da balkondan bir də göstədim sizə. İnşallah evi olmayan insanlar Allah Taala belə gözəl evlər qismət etsin. Kanalımıza abunə olmağı, videoya bəyənməyi unutmayın ki, yeni satışa çıxan evlərlə 1-ci növbədə siz danışa biləsiz. Sənədləri tam qaydasındadır. Bir başlan taraqada alıq satqıdır. İpoteka yararlıdır. Əgər ipoteka səb fondu pul ayrıbsa birbaşa e, e, bankla da evimizi elde edebilirsiniz.